Yaşayan oğullar, quran oğullar, mərdin arxasında duran oğullar. Şəhliyin gözündən quran oğullar. Kör oğlu qeyrət qalanlardır. Amma elə Cəsarət, hüqayət, mərdin, cəsarət, marifət, sədaqət, hüqət, dəyanət, Tanrı özü verir. Quranı qeyrət qalanlardır. Dostuna hörmət var canında onun. Düşmana kin, nifrət qanında onun. Cənnət də yalandı yanında onun. Dünyanın ziyinəti bu qalardır. Uşağım, deyirəm elmə qurban. Salamə səfəmə, elmə qurban. Bir də ilham verən, elmə qurban. Sözünü qudrəti qalardır.